Fövqəladə Hallar Nazirliyi insanların həyat və təhlükəsizliyinin təmin olunması, həyat təminatı və obyektlərdə baş verə biləcək fövqəladə hadisələrə çevik müdaxilə etmək və nəticələrin aradan qaldırılması məqsədi ilə Novruz bayramı günlərində gücləndirilmiş iş rejimində fəaliyyət göstərib. Nazirliyin İctimaiyyətlə Əlaqələr İdarəsinin baş məsləhətçisi Turqay Abbaslı bildirib ki, qurumun əməkdaşları tərəfindən 112 telefon xəttinə daxil olan zənglər əsasında bayram günlərində ümumilikdə 256 yanğına çıxış, 27 köməksiz vəziyyətdə qalma və 4 nəqliyyat hadisəsi faktı üzrə xilas etmə əməliyyatları həyata keçirilib. Görülmüş təcili və təxirə salınmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin edilib. Ümumilikdə Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən bayram günləri ərzində 4-ü az yaşlı olmaqla 38 nəfər xilas edilib, 3 nəfər xəsarət alıb, 6 nəfərin meyidi aşkar olunaraq aidiyyəti üzrə təhvil verilib. Yanğınlar zamanı isə 1 nəfər təxliyə olunub. Bundan başqa Respublika ərazisində kəskin hava şəraiti və intensiv yağan yağıntıların törətdiyi fəsadlar Nazirliyin adiyyəti üzrə qurumlar tərəfindən aradan qaldırılıb, belə ki, Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən güclü qarın yağması nəticəsində köməksiz vəziyyətdə qalan 16 nəfər, su basmış ərazilərdə isə 222 nəfər təxliyə edilib. Qeyd edək ki, Nazirlik tərəfindən su basmış ərazilərdə suyun çəkilib kənarlaşdırılması işləri də təmin olunub.